Evin bərəkəti, masanın rozusu çörəklə bilinər. Kifayət Mirzəyevanın da səhəri belə başlayır. Rozusu bu nemətdən çıxır. Kündələr hazırlanır, təndir qalanır, tam isidildikdən sonra kömür mərkəzə toplanır. Bundan sonra yayılan xəmirin üzərinə ədviyyatlar vurulur və təndirə yapılır. Hər şeyi zamanında hazır etmək üçün işə sübh tezdən başlamaq lazımdır. Elə vaxt olur saat 4-də, 4-də, 15 dəqiqə işləmiş. Hə, gecəsdə səhərə yaxın gəlib başlayıram xamırı yoğurmağa. Saat 7-də, 8-də axşam burdan evə gedirik. O, təndir çörəyi bişirməklə ailəsini dolandırır. Deyir, əvvəllər evimdə həftədə bir dəfə çörək bişirirdimsə, indi satmaq üçün hər gün xəmir yoğururam. 20 yaşımdan başlamışam da öz evimizdə bişirib özümüz üçün yemək. Sonra biraz çətinlik oldu, çıxdıq çörək eləyib satmağa. Bu çətin və əziyyətli işin ardınca gedənlər çox deyil. Təndir çörəyi bişirənlərin sayı azalsa da, ətrinə yığışanların sayı azalmayıb. Özünə məxsus dadı olan bu çörəkdən dadmaq istəyənlər kifayət qədərdir. Çörəkçi həmsöhbətimiz belə deyir. Biz də onun işini kənardan seyretmək istəmədik. Prosesdə iştirak etmək üçün qollarımızı sıvadıq. Ən çətin proses isə təbii ki, təndirə bişirilən, təndirə yapılan çörəkdir. Çalışacağım bu işin necə bir çətin və ağır olduğunu həm özüm görüm, həm də sizə göstərim. Ya Allah, ya Bismillah. Ocaqla daimi təmasda olmaq və ortalığa dadlı, tamlı, gözəl bir çörək çıxartmaq o qədər də asan məsələ deyil. Prosesi izlədikcə ləzzətlə yediyimiz çörəklərin arxasında nə qədər zəhmətin dayandığının bir daha şahid oluruq. Yay aylarında çörək bişirmək daha da çətin olur. Bir tərəfdən günəşin, digər tərəfdən də təndirin istisi üz və əl dərsini yandırır. Bütün çətinliyə baxmayaraq bu fədakar xanımlar bərəkətli çörəklərini satmaqla halal qazanc əldə etmək əzmindədirlər. Təndir çörəyinin dadı bambaşqa olur, ləzzətli olur. Ancaq çətindir, çox çətindir. Ona görə ki, onun şaxı, yapbağı, orada yanırsan, sifətin yanır, əllərin yanır. Ona görə də çətindir. Ətri və ləzzəti ilə yanaşı təndir çörəyi həm də daha uzun müddət təzə qalması və rahat həzm olunması ilə fərqlənir. Tarix boyu çörək bizim ant yerimiz, sərvətimiz olub. Çörəyin bolluğu firavan həyatımızı yansıdır. Masamızdan bu nemət heç zaman əskik olmasın.